Azərbaycanın şəxsiyyətinə salam. Qarabağ savaşı bitdi, qələbə qazandıq və indi qalıb həmin o torpaqlarda işləmək. Yaxın zamanlarda təbii ki, bu işə də başlayacağıq. Bu məsələ də öz həllini tapacaq. Mənim yadımdadır, məs Qarabağın ərazisi çox bərəkətli torpaqları ilə tanınırdı və orada nə istəsən əkə bilərdin və nə istəsəydin biçədə bilərdin. Elə yaxın gələcəkdə də bizim fermerlər üçün orada çox gözəl şərait yaradılacaq. Bu bəlli məsələdir. Bütün bu məsələlərlə bağlı Şəhər Təsərrüfat Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikratzad Real TV-də qonaqdır və məhz bu istiqamətdə onunla danışa bilərik. Firdovsi müəmm hər vaxtınız xeyir, xoş gəlmisiniz. Əlbəttən, xeyir. Fəqata mən mən etiraf edirəm ki, özüm də şəhər təsərrüfat sektorunun bir vurğulanıyam və bilirəm ki, azad olunmuş ərazilərimiz bizə çox böyük perspektivlər açır. Bu istiqamətdə işğaldan əvvəldə bir xeyli işlər gedib, işləyiblər də. Mənə hətta yadımda da ki, 1-ci Qarabağ müharibəsi dövründə həmin ərazidə çox böyük üzüm sahələri var idi. Arada bir ordan üzüm də yiyirdil o müharibə arasında, pauzalarda. Yəni bütün eyni zamanda bilirəm ki, orada söhbət tək üzümçülüyüdən getmir. Heyvandarlıq, maldarlıq, əkinçilik, bütün bunların hamısı var idi. İnşallah torpaqlarımız işğaldan azad olundu. Və bundan sonra bizim addımlarımız Ə təşəkkürlər Rəqəbə müəllim. Mən bütün növbədə tamaşaçılarımızı, fermerlərimizi, qarşıdan gələn bayramla təbrik edirəm. Xüsusilə arzulayıram ki, biz bu zəfərlə yekunlaşdırdığımız ilin ümid edirəm ki, yeni başlayan ilin də davamı ilə yeni zəfərlərin əlamətləri olacaq. Ə, həqiqətən çox ə, gözəl bir ə, giriş verdiniz. Qara Qab torpağının tarixən başı bəlalı olmasın. Bir səbəbi də bu olub ki, doğrudan da o torpaqda məhsul 1ə 5 olub həmişə. Nisbi olaraq o zamanında <coughs> bilirsiniz ki, Allah zamanlar vaq labu qədim köhnə dövrlərdə heç texnologiyalar, cənzrifat texnologiyaları olmayanda belə, yəni o dövr üçün olan çox məhsuldar torba olub. Yəni əslində onun cəlbediciliyi də zamanında həmdə ona görə olub. Bu o, o baxımdan sizin o sözünüzün davamı kimi bildirim və, və Bizim e, deməyə olar ki, biz müstəqilliyimizi əldə etdiyimiz dövrdə, artıq öz təsərrüfatımızın, öz iqtisadiyatımızın sahibi olmağa başladığımız dövrdə torpaqları itirdik. Mm. E, amma ona qədər o torpaqlarda bir ənənəmiz vardı həqiqətən də, çəyvandarlıqda, üzümçülükdə, digər əkin sahələrində bir ənənəmiz var idi. İndi ona görə də biz o torpaqlar bundan sonra indi deyirik ki, azad olunub, bundan sonra e, ora gözləntimiz nədir? Təbii ki, burada 2 e, məqam var. Bir məqam budur ki, o elə dediyimiz ki, bunların bir tarix ənənəsi olan ərazilərdir, tarix təsərrüfatənənələr var. Amma digər tərəfdən isə 30 il ərzində artıq kənd təsərrüfatının strukturu dəyişib ölkə üzrə. Hala. Kənd təsərrüfatının texnologiyaları dəyişib, müəyyən mənada prioritetlər, yeni prioritetlər formalaşıb ki, həm də ikinci də bu kontekstdən orada o sahə, o ərazilərdə bizim gözləntilərimiz var. Ənənəvi olaraq bu region ıı, istər əvvəllər Dağlıq Qaraqabğ dediyimiz Hı -hı. O, o region olsun, istər də ətraf varanlarda olsun, heyvandarlıq ağırlıqlı kənd təsərrifatıdır əsas etibarıyla. E, Heyvandarlığın ağırlıqlı olduğuna görə də burada həm bu səbəbdən, həm də yenə torpaqların verimliliyi səbəbindən burada təxilçilik sahələri də güclü olub və bir də ümumilikdə keçmiş Sovetlər dövründə bilirsiniz ki, ölkədə üzümçülük, şirəbçilik kompleksi böyünə hənç inkişaf səviyyəsinə çatmışdı. Atəwwaq resmukanın gəliri səviyyəsini formallaşdırmaq səviyyəsindədir. Nəyin Kəndzərfatını şarapçılıq. Ona görə də o regionlarda Ağdərə, Cəbrayıl, Zəngilan rayonlarında, Füzuli, Ağdam rayonlarında da şarap üzümçülük ənənəsi böyük idi. İndi bu yeni bərpada bizim gözləntilərimiz nədir ki, yəni həm bu istənilən halda Kəndzərfatı təbiətə, iqlimə, torbağa bağlı bir sahədir. Bu bərpanın belə də hansı kontrolleri görsənər ilkin olaraq əiş e, növbədə e, Kəlbəcər və Laçın rayonları yenə də yaylaqlara görə heyvandarlıqla bağlı e, a, heyvandarlığın inkişaf elədiyi bir mərkəz olacaq Qubadlı rayonunda daxil olmaqla. E, amma mən sizə deyim ki, dağlıq rayon olsalar da yenə də Ağdam, Füzuli rayonlarında ha. ki, e, heyvandarlıq yenə də o dağlıq Kəlbəcər-Laçın heyvandarlığından az olmayacaq miqyası. Çünki orada dediyimiz kimi yem bazasının olması və sər baxımından o o rayonların da potensialı ən yəni, ağırlıqlı heyvandarlıqdır. Bundan sonra e, bilirsiniz ki, bu bar heyvandarlıqla bağlı arıcılıq uranın hər bir regionunda hə. hə, təbiət özü arıcılıq üçün orada baza yaradır. Hə. Orada insanların fərdi məşğulluğu üçün bu, çox yaxşı bir mənbədi vasitə olacaq. Baramıcılığın ənənəsi var. Bir çox regionda e, hətta Xan kəndində e, ikinci bir Şəki Bey kombinatı kimi bir kombinat var idi. Hə. Yəni o baramıcılığın orada bərpə perspektivi görsənir. Ə, e, deməli, e, Ağdam Füzuli e, həm də e, orada pambıqçılıq üçün bizim, e, e, orada indi də onların işğaldan azad olmuş ərazilərində Ağdam Füzulünün pambıq əniləri var. Vay o e. biraz genişlənəcək. Ağdam Füzulünün tərəvəşçiliyi üzrə, e, xüsusilə də o soğan və sarı nazarda ölkə çapında belə e, təsir edəcək qədər o tərəvəşçilik perspektivi var ə üzümçülük dediyimiz kimi yenidə yenidən bərpası olunacaq Zəngilan, Cəbrayıl, Ağdərə rayonlarında, Qubadlı rayonunda. Və bir də yeni dediyim, artıq yeni struktur dəyişikliklərindən gələn yeni bir trend də gözləyirdi. O da nədir? O region üçün heç vaxt spesifik olmayan meyvə-meyvə bağları ənənəsı formalaşacaq. Məsələn deyək ki, ümumiyyətlə son 30 ilin, yəni müstəqillik dövrünün təsərrüfatının fəaliyyətinin təhlili göstərdi ki, Azərbaycanın bir ölkə olaraq Kənd Sərfəhatında ən böyük üstünlüyü dünya bazarına çıxa biləcəyi, çoxlu ən yaxşı gəlir əldə edə biləcəyi prioritet kənd sərfəhat sektorları var. Bu meyvətçilikdir, onların emalı məhsullarıdır, o cümlədən üzüm və onun emalı hə. məhsulları, tərəvəz məhsulları və onların emalı məhsulları və bir də texniki bitkilər. Yəni ölkə olaraq biz Kənd Sərfəhatını daha çox varlı eləmək istəyiriksə, daha çox gəlir əldə eləmək istəyirsə bu prioritetlər bazar da bunu görür. Yəni biz bunu şohar üçün bəyən eləsək, eləməsək də, prioritet kimi bəyən eliyib eləməsək də siyasətimizdə sonda biznes sektoru sahibkarlığı bu prioritetləri görür. Bu nöqteyi nəzərdən də, eee, Çexmis Sovetlər dövründə o, o rayonlarda meyvətçiliyin çox da böyənəsi olmayıb, amma işğaldan azad olmuş torpaqların bərpasında bu məsələdə biz görürük ki, yeni bir trend kimi ortaya çıxacaq. Ə, mən o dövrdə yadımda qalanların əsasında suallar vermək istirəm. Məsə Qarabağın içərlər hələ həmin dövrləri nəzərdə tuturam yəni. Qarabağın içərlərinə doğru daxil olanda məs meşələrin daha çox meyvə ağaclarından ibarət olduğunu görürdük və məndə həmişə ac qalmaq söhbəti yox idi. Məsələ indi ki, o meyvəli yemək mümkündü orada və normal idi və həmin o meşələrin meyvə meşələri olması belə məndə belə təəssürat yaradardı ki, həqiqətən də bu istiqamətdə o dediyiniz kimi istənilən meyvə ağaclarını əksəy problem yoxdur biz istəyə bilərik. Da, Dağətəyidir. Ciddi suvarma ehtiyacı yoxdur. Yəni təbii nəmişliklə hesabına mümkündür. Və hətta bu ə, ikinci müharibə dövründə də orada qoz ağaclarının olması məhz üçün çox böyük bir yenilik yoldaydı əslində qalsa. Nar ağacları, qurma ağacları. Biz o ağaclar hə. onlar hamısı var idi orada. Yəni amma o or oranın kommersiya yönümlülüyü olmamışdı. Çünki Hı -hı. Sovet hökuməti dövründə prioritetləşmə aparmışdı. Buraya meyvə əkəcək, bu rayon tutaq pamuq əkəcək deyim, bir şey var idi. Bu rayonlar heyvandarlıq rayonundu. Burada taxıl və heyvan yem bazası satılırdı. Əkəcək deyə bir şey vardı. Amma siz demişsiniz, yeni reallıqlar göstərir ki, artıq bazar iqtisadiyatında tamam başqa yeni çağırışdır. Perspektivdə məhz həmin istiqamətlərdə düzmən də qəti soruşa mənim ki, biz nə qədər məhsul? Bu artıq Sovet dövrünün suallarıdır ki, hər hektardan nə qədər məhsul almalıyıq? Yox. Da. Amma perspektiv nöqteyi-nəzərindən götürəndə həqiqətən dediyiniz kimi ə, faktiki biz Qarabağın aqrar sektoruna Azadlıq bələdiyyəyə də versək ki, hər də kim nə istəyəcək, bərpa, bərpa olunsa. Belə olan halda bizim ə, müsbət məqamlarımız nədən irəli gəlir? Yəni konkret olaraq ki, məsələn, icazə verirsən, düz əkir. Amma bu lokal olur. Və belə olan halda bizim e, gəlirimiz üstüncəhətlənmir. Ha, biz... onu gəl on da təsərrüfatın modeli haqqında bir ha, fikir bildirək də. Bilirsiniz ki, Azərbaycan dövləti MDB-də e, torpaq islahatları üzrə bir model nümunəyə malikdir. Hı -hı. O zaman ulu öndərin siyasi qərarı ilə, onun siyasi iradəsi ilə radikal bir islahat qərarı qəbul olundu. Azərbaycan kəndlisi yüz illərlə həsrətində olduğu torpağın mülkiyyətinə çevrildi. Hı. Ən yaxşı 1.7 milyon hektar əkinə yararlı torpaqlar əvəzsiz kənd əhalisinə paylandı. Hı -hı. Yəni Azərbaycanın torpaq mülkiyyətçiliyinin modeli budur. Bu model müəyyənləşdirilib və e, bu model e, və bu çox böyük ehtimalla da burdakı insanlarımız da məşhünləşdikcə yenə də onların torpaq mülkiyyətçisi olmaq e, bu konsepsiya yenə qəbul olunacaq ki, insanlar ora getdikcə orada torpaqlarını çox taparlar, torpaqlarının elektron qeydə sistemləri tam formalaşandan sonra, yəni artıq şəxsi mülkiyyətə verilən, bələdiyyənin mülkiyyətində qalan və dövlət mülkiyyətində qalan torpaqlar ora qruplaşdırılır. Amma konseptual yanaşma dediyim kimi, Azərbaycanda artıq siyasi qərar verilib, torpaq mülkiyyətinə verilir. Kənd yerinə yaşayış mülkiyyətçiyə. Hı. Bu yanaşma burada da tətbiq olunacaq. İndi bilirsiniz ki, o o sosial ədalətə çox uyğun bir model idi. Hə. Hər bir insan öz torpaq payını aldı. Düzdür, onun biz iqtisadi səmərəsində problem var ki, Hı -hı. çoxlu sayda kiçik torpaq mül hə. mülkiyyətçiliyi yarandı. İndi yəqin ki, ümid çox çağırışlar var ki, ictimaiyyətdə də, mütəxəssislər arasında da biz də zaman-zaman ki, çağırışlıdı ki, Orda islahat elə aparılsın ki, torpaqların minimal ölçüsü təmin olunmaqla bu proses keçsin. İndi təbii ki, artıq bizim dövlətin indiki elə bir resurslara malikdir ki, elə idarəetmə sistemi elə bir səviyyədədir ki, həm də informasiya texnologiyaları artıq elə səviyyədədir ki, bu torpaqları çotu ilə bağlı onun ən yaxşı ölçülü, ən optimal ölçülərdə istifadəyə və idarəetməyə vermək üçün bizim indi kifayət qədər resursumuz, potensialımız var. Yəni bu yanaşma bu formada olacaq ki, ha hə, artıq insanların istifadəsində verilmə mexanizmi yaradılsın. Bu məsələ bu tərəfidir. Hı -hı. E, bu onun əsasında bizim oçu qaldı gərrlik məsələsində. Ümumi bu torpaqlarda kənd təsərrüfatımızı bərpa edib ümmi ölkəmizə inteqrasiya edəndən sonra azad olmuş torpaqlarımızı təsərrüfat olaraq məntəqələsiyə deyirəm. Bizim ərzaq təminatımızda xüsusilə ət təminatında çox təsirli rol olaracaq. Süt istehsalına, süd təminatı bazasına ə, yaxşı qatqısı olacaq və təbii ki, biz deyirik o, taxılçılığı orada böyük potensialı Hı -hı. var. Orda taxılçılıq da bizim mütaxəllil balansımıza əlavə orada resurs qatılacaq. Hı -hı. Ə, biz orada tərəvəzlə bağlı məsəl dedim xüsusilə, Hı -hı. yəni tərəvəzin bir təsirli bir çəkisi olacaq. Məsələn, bizim təqribən yalnız 101 rəqəm deyim ki, bizə ölkənin 5-6 faiz tərəvəz istehsalı miqyasında təkcə ağdan füzuldən tərəvəz həcmi artma çıxa biləcək. Yəni belə ümumi kontrol budur və biz təbii ki, meyvə və üzüm bağlarını bərpa eləndən sonra o bizim ixrac potensialımıza katkısı olacaq. Yəni xüsusilə meyvə meyvə üzüm bağlarının bərpası onların əməl bizim ixrac potensialımızda təsir göstərəcək ət süt məhsulları, taxıl məhsullarısa bizim idxalımızın əvəz olunması, yəni idxal etdiyimiz məhsulların idxalının azaldılması, əvəz olunması baxımından rol oynayacaq. Yəni ümumən ə, kənd təsərrüfatını bu ərazilərdə biz bərpa elədikdən sonra indi təbii ki, zaman-zaman bu göstəricilər dəyərləşdiriləcək. Biz torpaqlarımızı tam orada ölçülərini götürəndən sonra bu göstəriciləri dəyərləşdirəcəyik. Amma Biz Aqra təhəqqiqatlar mərkəzi bir ilkin hesablama aparmışıq ki, bu ərazilərimizdə kənd təsərrifatı tam bərpa olundandan sonra bu hardasa bizim indiki kənd təsərrifatımızın 8%-dən daha çox həcmdə bizə bir qatqı verəcək. Təbii ki, bu ilkin biz proqnozlaşdırma bazasını yaratmışıq. Bu torpaqlara qayıtdıqca orada onların ölçüləri dəqiqləşdirildikdən sonra, təsəffa istiqamətləri daha dəqiqləşdirildikdən sonra bu göstərici dəyişə bilər. Ancaq ə, yəqin ki, bu göstərici daha çox artıma doğru dəyişəcək, ə, azalmaya doğru dəyişməsin gözləmirəm. Yəni o ərazinin potensialı ə, bundan ibarətdir. Bizim kənd təsərrifatımız üçün ümü dəyəri kənd iqtisadi qiymətləndirmə eləsək bundan ibarətdir. Əslində gözəl perspektivlər belə mənim gözüm qarşısında canlılıqdır düzünə qalsa və mənə maraqlıdır. Konkret olaraq fermer üçün hansısa bir planlar, perspektivlər nəzərdə tutulub? Bəlli məsələdir ki, faktiki 27-28 il istifadə olunmamış torpağa gəlmək və orada işləməyə başlamaq çətindir. Bunun doğru, su kanal doğru, sistemi var. Tamam Ən minimumun götürüb hətta minalardan təmizləməsi. Bu, bu ayrıca işdir amma hər halda. Digər tərəfdən orada yenidən bütün kənd təsərrüfatında infrastrukturun sıfırdan qadılması. Tamamilə doğru. <laughs> Siz də əsasında sadaladığınız məsələlər ə elə bu metodologiyanı müəyyənləşdirir, metodoloji çərçivəni formalaşdırır. Həqiqətən də biz araşdırma apardıq ki, bu postkonflikt zonalarında kənd təsərrüfatının bərpası istiqamətləri nədir? Təqdim etdiyimiz məsələlər çıxırdı ki, bunlar dağıldığına görə bunlar bərpa olunmalıdır Hı. və şübhəsiz ki, orada qısa müddət ərzində dövlət orada suvarma, torpaqların bərpası prosesi birinci başa çatdırılacaq. Minalardan təmizlənmə, torpaqları yararlı hala gətirmə, suvarma sistemlərini qurma. Biz gördük mülki infrastrukturun hamısı dağılıb. Hı. Ə, amma xoşbəxtlikdən o zonalar bizim ən yaxşı su resursları olan regionlarımızdır. Orda hmm. suvarma infrastrukturunu qurmaq üçün də yaxşı bazalarımız var. Bunlar bərpa olundandan sonra əsas məsələlərdən bir də biz dedik torpağın islahatları artıq hə. ə, aparılır. Ondan sonra bərpa olunan məsələlərdən biri, ə, bu torpaqla bağlı məsələlər artıq bərpa olunub, hmm. insanlar ora məhsul açdıqdan mən sizə əminliklə deyirəm, yəni Kənd Təsrifat Nazirliyi olaraq orada insanlar ora ə, artıq məhsullaşma prosesinə yönəldiyənsə, torba tən istifadəyə başladıxsan, onlar kənd təsərrüfatı texnikalarını, toxumlarla, gübrələrlə, pestlərlə təchizat sistemini paralel görəcəklər. Hı -hı. Yəni bunu artıq nəcür bunu qurmaqdan ötürü ehtiyaclar nə qədərdir, texnikaya falan. Bunlar artıq planlaşma çaparılıb. Yəni tam olaraq yenə deyirəm, insanlar artıq torpaqlara məhsullaşma köç etdikcən, o böyük qayıdış prosesi başladıxsan, torpağa Doğru, il çıxdıqdıqta bütün təhsizat sistemi orada olmuş olacaq. Texnikası, gübrəsi, toxumu pestidir. Bu məsələ ilə bağlı artıq demək olar ki, bütün hesablamalar başa çatıb planlar hazırdır. Ondan başqa təbii ki, o dediyi kimi bizim mülki infrastruktur tamamən dağılıb. Hı hı. Fermalar yoxdur. Ondan sonra insanların artıq o fermaları bərpa eləməsi, o fermaları da təsərrüfatları heyvanlarla hı. təmin eləməsi ilə bağlı müvafiq mexanizmlər formalaşdırılacaq. Bununla bağlı müzakirələr aparılır. Şübhəsiz ki, orada Təsərrüfat yaranandan sonra ə, orada onların tədarüj sistemləri formalaşdırılmalıdır. Bu o tərəfdən orada emal sənayisi artıq formalaşmaq perspektivi var. Xüsusilə su emalı sənayisi, üzüm emalı sənayisi, taxıl və ilçi emalı sənayələri daha çox spesifik olacaq ə, o region üçün. Bütün bunlar hər hansı ilə bağlı. Yəni ə, digər tərəfdən ə, biz bilirik ki, ümumiyyətlə ölkəmizin digər regionlarında kənd təsərrüfatına ə müvafiq dövlət dəstək mexanizmləri var müxtəlif formatlarda. İndi bu da müzakirə mövzusudur ki, bu regionlar üçün bu dövlət dəstəyi mexanizmlərində hansısa spesifik əmsallarmı və ya əlavə bir spesifik dəstək mexanizmlərimi olacaqma? Bu məsələlər də müzakirə olunur. Təbii ki, ehtiyac olduğu sürəcə bunun hamısından bağlı ə, dövlətin, hökumətin qərarı olacaq və bunlar hamısı zaman-zaman insanlara ə e, elan də olunacaq, birdiləcək o mexanizmlər birdiləcək. Sadəcə olaraq, yəni biz onu dedik ki, əkin məçun üçün olan bütün təçizat dərhal qurulacaq. Bunun artıq müzakirə mərhələsini bitirib planlaşdırması başa çatdırılıb. Və ən çox xoşuma gələn məqam odur ki, dərhal qurulacaq, çünki fermerə də ən vacib odur. Də mən minnətdaram sizə, bir dostum mən. Çox mən sağ olun. Təşəkkürlər eşətçi. Qarabağda həqiqətən də işləmək üçün çox böyük perspektivlər var. 2-3 dəfə o torpaqlar işğalın azol olundan sonra mənə getdim və belə gözücə hətta baxanda belə vəziyyətin nə yerdə olduğunu orada görürdüm. İnsan həqiqətən də Qarabağda fermer olmaq istəyir. Bu, bu çox gözəl bir şansdır. Ən əsası biz gedib orada öz torpağımıza mütləq və mütləq sahib çıxmalıyıq. Salamat qalın. Əsası odur.